Üç uşaq anası hamilə qadın ərinin xəyanətinə görə boşanmaq üçün məhkəməyə müraciət edəndə məlum olub ki, əvvəlki övladları özünün deyil. Məhkəmə boşanma sənədləri içərisində DNT testi də tələb edib. Testin nəticəsində də Lydia Fairchild-ın dünyaya gətirib böyütdüyü uşaqların anası olmadığı yazılıb. Dördüncü uşağı şahidlər arasında dünyaya gətirən qadının yeni doğulan körpəsindən alınan testin nəticəsi də mənfi olub. Uzun müddətli araşdırmalar nəticəsində məlum olub ki, qadın ana bətnin dəyikən inkişafdan qalan əkiz bacısını yeyib. Beləliklə də onun orqanlarının hüceyrələri Lidiyanınkilar ilə qarışıb. Bu cür 2 və daha çox DNT göstəricilərinə malik insanlara tibbdə himeralar deyilir. İndiyə dək bu nadir hala rəsmi olaraq 40 dəfə rast gəlinib və DNT testini şübhə altında alacaq yeganə səbəbdir. Lidiya isə uşaqları özünün dünyaya gətirdiyini sübut edərək boşanma zamanı aliment almağı bacarıb.